Salam değerli izleyiciler, hər birinizi kanalımda hoş gördük. Bugünlerim sizlere 9. sinif təzə kitabdan izah etmək istəyirəm. 2020-ci ilin nəşri olan kitab, şükür bugün kitabımız geldi, çıxdı. Bax, bu formadadır. Aslında formada oxşardılar, sadece rəngdə biraz fərqlidirlər. Rəngləri biraz fərqlidir. Bu isə 2016-cı ilindir, səhv eləmirəmsə. Məndə olan kitab buydu. 2016-cı ilin nəşridir. Və mən bu kitabdan, 2016-cı ilin nəşri olan kitabdan səhifə 61-ə kimi izah eləmişdim. Səhifə 61-ə kimi. 61-ə kimi burada izah eləmişəm. Köhnə kitabdan əslində təzə kitabın bir o qədər də böyük fərqi yoxdur. Dərslər və mövzular eynidir. Sadəcə çalışmanın bəzi bəndləri eyni olmaya bilər. Burada da həmin o köhnə kitabdakı səhifə 61, bu kitabdakı səhifə deməli 66-ya uyğundur. Gördüyünüz kimi eyni çalışma və səhifə 66-ya uyğundur. Ona görə bugünlərin biz təzə kitabdan səhifə 67-ni sizlərlə keçirik. Siz də şərhlər bölməsində aktiv olun, hansı səhifədə olduğunuzu dərsdə mənə yazıb göndərərsiniz. Mən təzə səhifə kitabla köhnə kitabın səhifələri, hansı səhifələri eynidir, onu sizə bildirərəm. Köhnə kitabın həmin səhifələrini onsuz da çəkmişəm. Oradan izləyərsiniz, başa düşməliyiniz suallar da verərsiniz. Nəysə, uzun danışmadan keçək çalışmamıza. Yenə deyirəm, təzə kitabdakı 66-cı səhifə köhnə kitabdakı 61-ci səhifəyə uyğundur. Keçək indi dərsimizə. Burada kvadratik funksiyanın tətbiqi ilə məsələ həllidir dərsimiz. İndi uşaqlar, nümunə verilib, amma nümunəyə sadəcə baxıb keçəcək, çünki biz misal üzərində işləməyə çalışırıq. Deməli, nümunədə deyir ki, perimetri 200 metr olan düzbucaqlı hansı ölçülərdə olsa sahəsi ən böyük olar. Deməli, düzbucaqlının sahəsi hansı düsturundan hesablanır? Eyni vuraq uzunluğu. Bunu bildik. İndi biz eyni və uzunluğu elə ölçüdə seçməliyik ki, perimetr 200-ə bərabər olsun və sahə ən böyük olsun. İndi uşaqlar, burada həlli deyir. Tutaq ki, deyir 200 olan düzbucaqlının uzunluğu x-dir. Əgər uzunluq x-diksə, perimetr düsturundan istifadə eləyərək biz bilirik ki, düzbucaqlının perimetri 200-dürsə, eninlə uzunluğunun cəmini tapmaq üçün 200-ü yarı bölməliyik. 200-ü yarı bölürük 100. Deməli, eninlə uzunluğunun cəmi 100-dür. Onda uzunluğunu tapan, uzunluğunu x götürürlər, enini tapanda 100-dən x-i çıxmalıyıq. Bu oldu eni, b oldu eni, x oldu uzunluğu. Düzbucaqlının sahəsinin onun uzunluğundan asılılığını göstərən funksiyanı tapaq. Onda sx bərabərdir, x vuraq, 100 çıxar x. Deməli, burada s düzbucaqlının sahəsidir, x düzbucaqlının uzunluğudur, 100 çıxar x də nədir? B-nin qiymətidir, n-nin qiymətidir. Yerinə yazmışıq, vurub açanda kvadratik bir funksiya alırıq, bu da oldu bizim kvadratik funksiyanın tətbiqi ilə məsələ həllimiz. Sonra orada onun izahını da veriblər. X kvadrat üstə gələk 100x. 100x çıxaq. 250 üstə gələk 250. Tam kvadrata ayırıblar. Tam kvadrata ayırmaq üçün ne inirdik? İkinci həddi 2x-ə bölürdük. Alınan yerdə qalan 50 qalır 2x-ə bölündə. 50-ni kvadrata yüksəldib həm əlavə ediblər, həm çıxıblar. Sonra uşaqlar, hər tərəfdə mənfini mötərizəyə xaricinə çıxardıb, tam kvadrata ayırıqlar. Gəlin, indi biz onu öz çalışmalarımızda yerinə yetirək. Sonra isə uşaqlar, burada həllini göstərmək, qoyun da deyək. Əgər A bərabərdir, mənfi 1 olarsa, yəni qollar ağzı aşağı yönələrsə, görürsünüz burada A-nın qiyməti mənfi 1-dir, yəni qollarımız ağzı aşağı yönəlib. Sx funksiyası ən böyük qiymət alır. Qollar ağız aşağı yönələndə maksimum qiymət alır. Bax, buna oxşar bir qrafikdir. Maksimum qiymət alır və həmin maksimum qiymət buradakı n-in qiymətindən neyin olur? 2500. Ən böyük qiymətini hansı nöqtədə alır? Ən böyük qiymətini də uşaqlar x0-da alır. x0-da y0 ilə ən böyük qiymət olur və yaxud m-də. M-lə x0 eynidir, y0-la da n eynidir. Bax bu qrafiki, ən böyük qiymətini, ən böyük qiyməti y-də təyin olunur. Ən böyük qiymətini hansı nöqtədə alır deyirsə, x-i götürürsünüz. Yəni biz də x-i tapacağımıza görə ən böyük qiyməti 2500-dür və həmin qiyməti m-də 50, x bərabərdir 50 nöqtəsində alır. Deməli, uzunluğu 50 olar, n-i də tapmaq üçün 100-dən 50-sini çıxdıq. Onda deməli, kvadratımızın
Düz bucaqlımızın uzunluğu və eni hər ikisi 50-dir. Deməli, bu nədir? Kvadratdır. Keçək birinci çalışmaya, sahəyə aid bir misaldır. Bizə deyir ki, Eldar müxtəlif düz bucaqlı çəkir, lakin bu düz bucaqlıların uzunluğu və eninin cəmi həmişə 12 cm-dir. Müxtəlif düz bucaqlılar çəkir, amma həmişə də düz bucaqlıların eni ilə uzunluğunun cəmi 12-dir. En və uzunluğunun müxtəlif qiymətlərində sahəni hesablamaqla cədvəl qurun. A variantına baxaq. Deməli, Eldar düz bucaqlı çəkir, amma həmişə A üstə gələk B düz bucaqlının enindən uzunluğu bizə 12 verir. Sahə də nədir? A vuraq B düz bucaqlının sahəsi. Bizə deyir ki, en və uzunluğun müxtəlif qiymətlərində sahəni hesablamaqla cədvəl qurun. Məsələn, tutaq ki, A olsun 1. A-nı cəmi 12 olan ədədlər seçirik də. A bərabərdir 1. Onda B bərabərdir 11 olur. Sahəmiz hansı necə olur? 1 vuraq 11 bərabərdir 11-ə. Sonra A bərabərdir 2 götürək. B bərabərdir 10-da olur neçə? 10. Toplanda 12 eləsin deyə. S bərabər olur 2 vuraq 10, 20-yə. Və s. A-nı 3 götürürsünüz. B-ni 10-da neçə götürərik ki 12 olsun? Cəmi 9. S bərabərdir 3 vuraq 9, 27. Görürsünüz ki, ədədlər bir-birinə yaxınlaşdıqca sahənin qiyməti böyüyür. Məsələn, A bərabərdir 4 olanda B bərabərdir 8 olar. S də bərabər 4 vuraq 8, 32. Gördüyünüz kimi, ədədlər bir-birinə yaxınlaşdıqca sahə daha da böyür. Bu şəkildə davam edə bilərsiniz. Burada da cədvəl qurub, məsələn, belə bir cədvəl qura bilərsiniz. Buraya yazırsınız A, B, burada yazırsınız S-in qiymətlərini. Bax, bu şəkildə. Burada da A-nın bir qiymətində B-yə hansı qiymət uyğun gəldi? 11. Sahəyə hansı qiymət uyğun gəldi? Yenə 11. Sonra A-nın iki qiymətində B-yə hansı qiymət uyğun gəldi? 10. Onda sahə nəyə bərabər oldu? 20-yə. Bax, belə qabağını doldura-doldura gedirsiniz. 3, 4 və s. Sonra keçək B variantına. B variantında düz bucaqlının eni x qəbul etməklə sahəni göstərən ifadəni yazın. Deməli, bizdə düz bucaqlının eninə bərabərdir x yazsaq, düz bucaqlının enlə uzunluğunun cəmi bizə nə verirdi? En üstə gələk uzunluq bərabər də 12 verirdi. Onda uşaqlar, uzunluğu tapanda eni x-dirsə, eninin düz tərəfini tap deyir yoxsa? Aha, uzunluğunu tapanda uzunluq bərabərdir 12 çıxaq n, yəni 12 çıxaq x. Uzunluq bu düsturla hesablanır. Sahəmiz də S bərabərdir. S bərabərdir. N vuraq uzunluq olduğundan. İndi mən bunu sözünə yazıram ki, başa düşərsiniz. Uzunluq. Qısa yazdım. N-i yerinə X yazırıq. Uzunluğun yerinə nə yazacaq? 12 çıxaq X. İfadəmiz də oldu bu. Sonra C variantında düz bucaqlının sahəsinin enindən asılılığını funksiya şəklində yazın. Düz bucaqlının sahəsinin enindən asılılığını funksiya şəklində yazın. Artıq funksiya şəklində yazmışıq. Bir də göstərək C variantı. Bax, bu ifadədə Sx bərabərdir enindən asılılıq x vuraq 12 çıxaq x. Üstümüzdə də sadəcə S-in yanına x qoyduq. Yəni S X dəyişəninin qiymətindən asılıdır deməkdir bu. Sonra düz bucaqlının eni neçə santimetr olduqda sahəsi ən böyük olar. Deməli, düz bucaqlının eni bundan istifadə edirik. Vuraq açaq. D variantıdır, yoxsa C variantıdır? D variantıdır. Deməli, yazırıq SX bərabərdir. Vurub açırıq 12X kvadrat, 12X çıxaq X kvadratı. Hər tərəfdə mənfi mötərizə xaricinə çıxartsaq. İkinci həddi 2X-ə böldük. Yerdə qaldı 6. 6-nın kvadrata yüksəldik. Həm əlavə edirik, həm çıxırıq. Mənfi X kvadratı çıxaq 12X. Plus 36 çıxaq 36. Bərabər tam kvadrata yıxsaq. Mənfi x çıxaq 6-nın kvadratı, bax bu isə bizə x çıxaq 6-nın kvadratı verir, çıxaq 36. Vurub açsaq uşaqlar,
Mənfi x çıxaq 6-nın kvadratı, mənfi mənfi vuranda 36. Ən böyük qiymət qollar ağız aşağı yönəldiyinə görə bu şəkildə. Bax, təqribən belə bir şey verir. Dəqiq çəkmədim, mama belə bir şey verir. Ən böyük qiyməti 36 olur. N-in qiyməti ən kiçik, ən böyük qiyməti hansı nöqtədə alır? 6 nöqtəsində. Deməli, bu hissədə 6 nöqtəsidir. X bərabərdir 6 olduqda, M-in qiymətinə bərabər götürülür. Yəni, onu demək istəyirəm. Ən böyük qiymət X 0-da, M-də. İkisi də eynidir. Təpə nöqtəsinin X-ində təyin olunur. Təpə nöqtəsinin Y-i ən böyük ən kiçik qiymət olur. Təpə nöqtəsinin X-i isə ən böyük ən kiçik nöqtəsini, ən böyük ən kiçik qiymətini aldığı nöqtə adlanır. Yəni, buna xüsusi diqqət edin. Həllimiz nə oldu? X bərabərdir 6. X 6-dırsa, biz demişdik ki, N-inlə uzunluğunun cəmi 12 versin. Onda N-i nə götürmüşdü? X. X üstə gələk uzunluq bərabərdir 12. Uzunluğu da bərabərdir 12-dən X-ini çıxırıq. Yəni 12-dən 6-sını çıxırıq. Bərabərdir 6. Deməli, N-i və uzunluğu hər ikisi 6 olduqda sahə ən böyük olur. Yəni bu düzbucaqlı yox, artıq kvadrata çevrilir. Sonra keçək ikinci çalışmamıza. İkinci çalışmamızda sual belədir. Katetlərin uzunluqları cəmi 14 olan düzbucaqlı üçbucağın sahəsinin ən böyük qiymətini tapın. Düzbucaqlı üçbucaqdır. Necə yazım ki, görəsiz? Düzbucaqlı üçbucaqda bir dənə burada çəkirəm. Mən xətt keçidən istifadə eləmədim. Düzbucaqlı üçbucağın 2 dənə kateti, 1 dənə hipotenuzu var. Və biz Pifaqor teoremindən bilirik ki, düzbucaqlı üçbucaqda katetlərin kvadratları cəmi, bunun kvadratı, üstə gələk bunun kvadratı, bərabərdir C-nin kvadratına, yəni hipotenuzun kvadratına. Düz bucağa əmələ gətirən tərəflərin kvadratı, düz bucağın qarşısında duran tərəfin kvadratına bərabərdir. İndi bizə deyir ki, katetlərin uzunluqları cəmi 14-dür. Yəni A ilə B-nin uzunluqları cəmi 14-dür. Olan düz bucaqlı üç bucağın sahəsinin ən böyük qiymətini tapın. İndi uşaqlar, düz bucaqlı üç bucağın sahəsi də S bərabərdir. 2-də 1, A, B. Katetləri hasilinin yarısına bərabərdir. Ümumiyyətlə, üç bucağın sahə düsturu tərəf və tərəfə çəkilmiş hündürlük hasilinin yarısına bərabərdir. B tərəfi, B tərəfinə çəkilən A hündürlük və onların yarısı. Ümumiyyətlə, düz bucaqlı üç bucaqda 2 dənə bu katetlər var. Uşaqlar, düz bucağa əmələ gətirən tərəflər. İkisi də bir-birinə perpendikulyar götürülə bilir. Onsu da perpendikulyardır. İndi baxaq. Biz A ilə B-ni elə ədədlər seçməliyik ki, A ilə B-ni elə ədədlər seçməliyik ki, bizim sahəmiz ən böyük olsun. Məsələn, indi gəlin burada birini digərinin ifadə edək. A bərabərdir 14 çıxaq B yazıram. Yəni, harada A görürüm, yerinə 14 çıxaq B yazıram. S bərabərdir 2-də 1. A-nın yerinə 14 çıxaq B, vuraq B. Bunu da vurub açıb sadələşdirsək, S bərabərdir 2-də 1, 2-də 1 vuraq 14, vuraq B. Hər birinə vurdum, 2-də 1 14-də vurdum, sonra da qayıdıb B-yə vurdum. 2-də 1-i B-yə vurub, sonra da yenə B-yə vururam. Çıxaq 2-də 1 B-nin kvadratı. Burada 14 ilə 2 ixtisar gedir, qalır 7. 7, B çıxaq. 2-də 1-də 0,5 B kvadratı yaza bilərik. Və yaxud da elə 2-də 1-in özünü də yaza bilərik. Davam eləsək, uşaqlar. Buradan yazmayaq, çünki bunun altından davam eləyəcəm. Belə yazım, görəsiniz. Tam kvadrata yığmalıyıq. Bunun hər tərəfindən gəlin 2-də 1-i möhtərizə xaricinə çıxardaq. Gələk elə 2-də 1-i açmazdıq. 2-də 1-i möhtərizə xaricinə çıxardaq. 2-də 1-ə açmasaq da olardı. Onsu da A-nın qiymətidir. Özdə mənfi 2-də 1-i çıxardaq. Heç vurub açmayaq. Özümüzü çətinə salmayaq. Heç bərabərdir. 2-də 1-i saxlayırıq və buranın içərisindən bir dənə mənfini çıxardırıq çölə. Mənfini çıxartdıq. İndi vurub açaq. B kvadratı çıxaq 14B. Yerini dəyişmək üçün bir dənə mənfini çölə verdim. Və B-yə vurdum açdım. 2-də 1-i saxladım. İndi bunu tam kvadrata yüksəltmək üçün 2B-yə bölürük. Yerdə qalır 7. 7-ni kvadrata yüksəldik. Həm əlavə edirik, həm çıxırıq. Bunu da yenə əvvəlki dərslərimizdə izah eləmişik. Başa düşməsəniz oradan izləyin.
Bir də mənə sual verəndə uşaqlar saniyələrlə, dəqiqələrlə, falan dəqiqədə nə baş verdi deyə belə bir sual verməyin. Həmin dəqiqədə olan misalı göndərin elə baxım. Çünki hər vaxt evdə olmuram və yanımda Wi-Fi, kitab, belə şeylər olmur. Bu isə bizə 5 çıxaq 7-nin kvadratı verir. Çıxaq 49. Vurub açsaq. Bərabərdir. Deməli, mənfi 2-də 1. Bir də ola bilir ki, mənfi müsbət səhvlər ola bilər yorğunluqdan. Çünki gördüyünüz kimi gecə çəkirəm. Həvəslə tez onu yazmayın ki, mənim falan yerdə səhviniz var. Özünüz düzəldin. Başa düşün, özünüz düzəldin. Düzdür, ona pis baxıram mənim səhvim deyənlərə. Amma yenə də əsas məqsədim izahdır. Cavab tapmaq deyil. Cavab onsuz da kitabın arxasında da var. Mənfi mənfi vuranda müsbət. 2-də 49 yaza bilərik. Onsuz da bizə bu hissə önəmli deyil. Deməli, qollar ağız, mənfidirsə, qollar ağız aşağı yönəlir və ən böyük qiyməti, maksimumu hansı olur? 2-də 49. Həmin maksimumu hansı nöqtədə alır? 7 nöqtəsində. Deməli, B bərabərdir 7 olduqda bizim funksiya ən böyük qiymət alır. Tərəflərindən biri 7-dirsə, digərini tapmaq üçün 14-dən 7-sini çıxırıb, bizə verir 7. Deməli, uşaqlar, tərəflərindən biri 7-dirsə, o biri də 7-dirsə, bu artıq bərabər tərəfli düzbucaq, bərabər yanlı düzbucaqlı üçbucaq oldu. Hər ikisi 7 olan. Bu da 7-dir, bu da 7-dir. Bu ikisi bir-birinə bərabərdir. Aha. Sahənin ən böyük qiymətdə S bərabərdir 2-də 1, 7 vurax 7. O da bizə verir 49 bölək 2 bu şəkildə. İstəsəz 49-u 2-yə bölüb qiymətini də tapa bilərsiniz. Heç onu hesablamadan buradan da maksimum qiymətini bilirdik, amma ən yaxşısı yerinə qoyub tapmaqdır. Nəysə uşaqlar, keçək 3-cü çalışmamıza. 3-cü çalışmada turistlər dənizdə voleybol yarışı keçirmək üçün bir tərəfi sahil xətti olmaqla düzbucaqlı şəklində oyun sahəsini müəyyənləşdirməlidirlər. Yaxşı, onlar üzərində xüsusi nişanlar qoyulmuş 60 metr uzunluqda ipi bu düzbucaqlının qalan 3 tərəfində işlətməklə ən böyük sahəni necə əhatə etmək istəyirlər. Bax, uşaqlar, bir tərəfi sahildir. Digər tərəfləri isə dənizdir. Dənizin içinə doğru bu şəkildə bir dənə düzbucaqlı qurmalıdırlar. Bir tərəfi sahildir. Ona görə belə qara göstərəm ki, yəni bu bura torpaq sahildir. Digər tərəf isə dənizin içərisində həmin o iplə düzətməlidirlər. İpin düzbucaqın qarşı tərəfləri bir-birinə bərabərdir. AA. Bu hissəsi isə B-dir. Bu da B-dir, amma o torpaqdır, ora ip sərf eləmirik. Deməli, bizim onda ipin uzunluğu buradan, bax, bura kimi gəlib çıxmalıdır. 2 dənə A, üstə gələk B, bərabərdir bizə 60 verir ipin uzunluğunu. 2 dənə A sərf eləmişik, 1 dənə də B sərf eləmişik. Ən böyük sahəni əhatə etmək istəyirlər. Oyun sahəsi hansı ölçülərdə olmalıdır? Bizim düzbucaqlının perimetri... P bərabərdir 2 vuraq, A üstə gələk B şəklindədir. Yəni, əslində 2A üstə gələk 2B şəklindədir. Oldu mu uşaqlar? 2A üstə gələk 2B şəklindədir. 2A üstə gələk 1B-nin yerinə 60 yazsam, qalır, bax, bu 2-ni parçalayıram. 2A üstə gələk B üstə gələk B şəklində yazıram. Bu hissiyə 60 qeyd edirəm, üstə gələk B. Perimetrimiz buna bərabər olur. İndi biz gəlin bu hissəyə diqqət yetirək. Bax, bura qədər olan hissəyə. A üstə gələk B cəmini, tərəflərin cəmini tapmaq üçün biz perimetri yarı bölməliydik. P bölək 2. Onda A üstə gələk B cəmini, tapmaq üçün bu ifadəni yarı bölürük. P-nin yerinə bax, bu ifadəni qoya bilərik. Bölək 2. Bunu da vurmasaq 2A üstə gələk 2B, bərabər də 60 üstə gələk B, 1B-nin bu tərəfi yenə də bu ifadəyə gəlib çıxırıq. Sahəmiz hansı düsturuna tapılır? A vuraq B, B ilə tapılır. Buradan istifadə edib elə yerinə qoya bilərdik uşaqlar. Heç bu qədər perimetrə gedib çıxmağa ehtiyac yoxdur. Gəlin buradan ifadə edək görək, alınmasa bunun uzun yoluna gedərik. Yəni bu biraz uzun yol olacaq, ona görə sizi oralara aparmaq istəmirəm.
Gəlin, məsələn, buradan B-ni ifadə edək. B bərabərdir 2, 60 çıxaq 2A. Bir misalın yadınızda saxlayın ki, ən azı bir həlli var, amma birdən çox 2, 3 sayda həlli var. Ona görə ən asandını sizə göstərməyə çalışıram. Bu biraz uzun gedəcəkdir. 2A üstə gələk B-dən ifadə elədik, B-ni tapdıq. S-in düsturunda yazıram. S, harada B görürəm, yerinə bu ifadəni yazıram. A vuraq, B-ni yerinə yazdıq. 60 çıxaq 2A. Vurul atsaq, 60A, 60A çıxaq 2A'nın kvadratı. Aha, buradan da uşaqlar, 2A'nı möhtərizə xaricinə çıxarda bilərik, mənfi 2A'nı. Mənfi 2-ni möhtərizə xaricinə çıxardaq, A kvadratı çıxaq 30A. Bu tip bir ifadə verir. 2 orada A'nın qiymətidir. Mənfi ilə də bərabər çıxartdım ki, promoyum müsbəti almış olaq. Mənfi 2A'nı çıxardanda A kvadratı, mənfi 2A'nı çıxardanda, mənfi 2-ni çıxardanda 30A. 2A'ya bölürdük tam kvadrata gətirmək üçün 2 və yanındakı hərfə. Yerdə qalır 15. 15-i kvadrata yüksəldib həm əlavə edirik, həm də çıxırıq. Bərabərdir, deməli, mənfi 2 A kvadratı çıxaq 30A, üstə gələk 225, üst çıxaq 225. Bu hissə də bizə verir mənfi 2 möhtərizədə. Bu hissə verdi A çıxaq 15-in kvadratı çıxaq 225, vurub açsaq. Mənfi 2 A çıxaq 15-in kvadratı çıxaq yox, mənfini mənfiyə vuranda müsbət edir. 2-ni də 225-ə vuranda, deməli, 2-ni 225-ə vuranda edir 400-450. 450. İndi bizdə maksimum qiymət oldu 450. Sahənin ən böyük qiyməti deməli hansı olacaq? 450. Hansı nöqtədə alır o qiyməti? Maksimumunu hansı nöqtədə alır? 15 nöqtəsində. A bərabərdir 15 olduqda maksimum qiymətini alır. Və indi gəlin B-ni tapaq. B bərabərdir 60 çıxaq 2 vuraq 15. A-nın yerinə 15 qoydum. Bu da bizə verdi 30 çıxanda 30. Deməli, B-nin 30, A-nın 15 qiymətində sahəmiz maksimum qiyməti alır. Sahəni də tapsaq, 30 vuraq 15 bərabərdir 450. Gördüyünüz kimi, həqiqətən də bu qiyməti almış olduq. Sonra uşaqlar, deməli, bizdən nə soruşmuşdu? Oyun sahəsinin, dənizdəki oyun sahəsinin ölçüsü, sahəsi oldu 450 metr kvadratı. Eni oldu 15 metr, uzunluğu oldu 30 metr. Bir də görürəm, uşaqlar hər şeyi soruşur ki, müəllim, onu demədiniz, axırını demədiniz, o da qalsın sizə. Dördüncüyə baxaq, 12 ədədini elə iki toplananların cəmi şəklində göstərin ki, bu ədədlərin kvadratları cəmi ən kiçik olsun. Deməli, A variantına baxırıq, 2 ədəd götürürük, A üstə gələk B, cəmi bizə verir 12. Elə ki, toplanan cəmi şəklində göstərin ki, bu ədədlərin kvadratları cəmi. Yəni, A-nın kvadratı üstə gələk, B-nin kvadratı ən kiçik ədəd olsun. Bunun üçün uşaqlar, gəlin, birinci A-nı əvəz eləyək. A bərabərdir 12 çıxaq B. Buna da bir dənə N deyirəm, hər hansı hərflə işarə eləyirəm də, bunu belə qalmasın. Harada A-yı görürəm, yerinə bu ifadəni gətirib yazıram. 12 çıxaq B-nin kvadratı. A-nın yerinə bu ifadəni yazdım. Üstə gələk B kvadratı. Bunu da vurub açsaq. 12-nin kvadratı 144. Çıxaq 12-ni 2-yə vurduq. 24 B. Üstə gələk B kvadratı. Birincinin kvadratı. Sonra plus bu kənardakı B-nin kvadratı. Biraz plusun böyük oldu, maybe yox. Sadələşdirsək. Aha. B kvadratı, B kvadratı, 2B kvadratı. 2B kvadratı, çıxaq 24B, üstə gələk 144. İndi bunun hər tərəfindən 2-ni möhtərizə xaricinə çıxardaq. B kvadratı, çıxaq 12B, üstə gələk 72. İndi bunu da tam kvadrata ayırmağa çalışırıq uşaqlar. Deməli, 12-ni 2B-yə böləndə qalır burada 6. 6-nın kvadratı nədir? 36. 72-dən 36-nı ayırırıq. Və yaxud 36-nı həm əlavə edirik, həm çıxırıq. 12B, üstə gələk 36, çıxaq 36, bu 72-də öz yerində. Bərabərdir 2,
Bu hissə bizə verdi B çıxaq 6-nın kvadratı. Bu hissə də bizə nə verir? Ümumi mötərizədə yazaq. 36-dan 72-sini çıxanda elə 36 qalır. Vurub atsaq yenə 2 B çıxaq 6-nın kvadratı. Üstə gələ 72. Ən böyük maksimum qiyməti oldu 72. Və maksimum qiyməti deyil uşaqlar. Qollar anı qiyməti müsbət olduğuna görə qollar bax belə yuxarı yönəlir. Yuxarı yönələndə ən kiçik qiymət olur. Gördüyünüz kimi ən kiçik qiymət olur, dərə olur. Ən kiçik qiyməti 72-dir və hansı, indi mən biraz belə yazdım, bu yuxarılarda belə keçməliydik ki, 72 yuxarı düşür çünki. Və hansı nöqtədə alır? 6 nöqtəsində. B bərabərdə 6 olduqda minimum qiymətini 72-ni alır. Və əgər B 6-dırsa, A-nı buradan ifadə edib tapmaq olar. A da bərabərdir. 12 çıxaq 6 bərabərdir 6-ya. Deməli, A və B hər ikisi 6 olduqda bizim kvadratımız ən kiçik olur. Sonra keçək B variantına. B variantında özü ilə kvadratının cəmi ən kiçik olan ədədi tapın. Özü, məsələn, ədədi A götürək, özü. Üstə gələk kvadratı. Cəmi ən kiçik olsun. Bunu da məsələn K deyə bir ifadə ilə ifadəyə bərabər yazıq da. Hər hansı bir hərf yazıram. Özü və kvadratının cəmi ən kiçik olan ədədi tapın. Bunun üçün tam kvadrata ayrım üsulundan istifadə edə bilərik yenə. İkinci həddimiz bu A-dır. A-nı 2A-ya bölürük. Bunun qabağı 1-dir. 2-yə böləndə 2-də 1 verir bizə. 2-də 1-i həm əlavə edib, həm çıxırıq. A kvadratı plus A plus 2-də 1-in kvadratı 4-də 1 çıxaq 4-də 1. Bu isə bizə A plus 2-də 1-in kvadratı verir. Çıxaq 4-də 1. Aha, 4-də 1. İndi nə edirik? İfadəmizdə A-nın qiyməti müsbət olduğuna görə qollar yuxarı yönəlir. Ən kiçik qiyməti mənfi 4-də 1 olur. Mənfi 4-də 1-i hansı nöqtədə alır? A-nın mənfi 2-də 1 qiymətində. Deməli, ədədimizin özü mənfi 2-də 1-dir. Keçək digər səhifəyə. Burada isə tam fərqli bir nümunə verilib bizə. Deməli, mağazada satışla bağlı bir nümunədir. İdman köynəyinin qiyməti 8 manatdır. 8 manat olanda köynəyin qiyməti. Mağaza gündə 10 köynə satır. 8 manatdan 10 dənə köynə satır. Amma mağazanın sahibi fikirləşir ki, tamahkarlıq eləyir. Deyir ki, köynəyin qiymətini hər dəfə 2 manat 2 manat indirsəm, gündə 5 dənə daha artıq köynə sata bilərəm. Deməli, bu adam 2 manat 2 manat endirməyi düşünür. Amma neçə dəfə endirməyi düşünür, biz onu bilmirik. Neçə dəfə endirəcəyini x ilə qəbul edirik. X qəbul edirik. Neçə dəfə endirib bilmirik. 2 manat 2 manat endirir. Həmin o ucuzlaşmaları x ilə sayını x ilə ifadə edirik. Hər x dəfə 2 manat ensə, hər dəfə 2 manat endiyinə görə x sayı 2-yə vururuq. Olur 2x. Bütün elə bil, məbləğ 2x dəfə azalır. Belə deyim də, daha rahat olsun. Azalan qiymət köynəyin sonunda qiyməti. Əvvəlki qiymət 8 olduğuna görə 2x qədər azalsa, köynəyin son qiyməti 8 çıxaq 2x olur. Bəs yaxşı, hər dəfə dedi ki, x dəfə bu qiyməti aşağı saldı mağazan sahibi. Hər dəfə də aşağı saldıqca 5 dənə köynək daha artıq satılır. Onda x dəfə endirim olmuşdursa, hər dəfə də 5 köynək daha artıq satılıb. X dəfəni 5 köynəklərin sayına vurduq. 5x artıq köynək satılmış oldu. Əvvəl günə 10 köynək satılırdısa, indi üzərinə də 5x gəlirik. 10 plus 5x köynək satılmış olur bir günə. İndi uşaqlar, satışdan əldə olunan pul, satılan köynəyin birinin qiyməti vuraq köynəklərin sayına bərabərdir. Yəni, bunu hamımız bilirik artıq aşağı siniflərdən ki, hər hansı məhsulun satışından alınan məbləğ, məhsulun birinin qiyməti vuraq sayına bərabərdir. İndi ifadələri yerinə qoyuruq. Köynəklərin qiyməti və sayı. Vurub açdıqda bu tip bir ifadə alırıq. Həmin ifadəni tam kvadrata yığdıqda bu ifadəni alırıq. İndi misallarda bunu izah edəcəm. Bunu oxşar misallar.
Ona görə qısa keçirik. Deməli, A-nın qiyməti mənfi olanda maksimum qiymət alır. Maksimum qiymət 90-dır. Deməli, mağazanın sahibi maksimum 90 manat gəlir əldə edə bilər. Köynəklərin satışından daha artıq. Və hansı qiymətdə, hansı nöqtədə maksimum qiymətini alır? X bərabərdir 1 qiymətində. Yəni, bir dəfə qiyməti azaltsa, biz X-i qiymətin ucuzlaşma sayı götürmüşdük. Ucuzlaşmaların sayı. X bərabərdir 1 olduqda maksimum pul əldə edə bilər 90 manat. Sonra çox azaltsa gəlir əldə eləmir yəni. İndi X-in yerinə də 1 qoyuruq burada. Qiymətin tapaq bir köynək neçədir? 2-ni bura vurduq. 2, 8-dən də 2-sini çıxdıq 6. Yəni bir köynəyi 6 manata satsa, yəni bircə dəfə endirim eləsə, onda qazancda çıxmış olar. Əgər deyir, mağaza sahibinin düşündükləri doğrudursa. Ola bilər, doğru olmaya da bilər. Sonra cəmat, yəni 5 köynək artıq almaya da bilər gündə. Sonra keçək 5-ci çalışmaya. 5-ci çalışmada burada bizə deyir ki, konsertdə satılan biletlərin sayı N ilə biletlərin satıldığı günlər N arasında biletlərin sayını böyük N ilə göstəriblər. Biletlərin satıldığı günlərin sayını kiçik N ilə göstəriblər. Asılılığımız bu şəkildədir deyir. Biletlərin sayının günlərdən asılılığı mənfi 10 N kvadratı üstə gələk 60 N üstə gələk 200. İndi gəlin, mənfi 10-u möhtərizə xaricinə çıxardaq. Mənfi 10-a böləndə n kvadratı, mənfi 10-a böləndə 60, daha doğrusu 6n, mənfi 10-a böləndə 20. İkinci ifadəni tam kvadrata gətirmək üçün ikinci ifadəni 2-nə bölürük və yerdə qalan ədədi kvadrata yüksəldib. Həm əlavə edirik, həm çıxırıq. Mənfi 10, bu 11 yaxşı düşmədi, mənfi 10. N kvadratı çıxaq 6N, üstə gələk 3-ün kvadratı 9, çıxaq 9, çıxaq 20 öz yerində. Bunu da sadələşdirsək, mənfi 10, N kvadratı bu isə bizə N çıxaq 3-ün kvadratını verir. N çıxaq 3-ün kvadratı. Mənfi, mənfi, hər ikisi mənfi olanda toplanıb qabağa mənfi yazılır. Vurub atsaq indi, mənfi 10, N çıxaq 3-ün kvadratı. Mənfin də mənfiyə vuranda müsbət 290. Deməli, qollar ağız aşağı yönəldiyinə görə maksimum qiyməti var və maksimum qiymət nə qədərdir? 290 dənə bilet sayılır, satılır. Maksimum 290 bilet sayılır. Hansı gündə? N bərabərdir 3 olan gündə maksimum N bərabərdir 90 dənə, 290 dənə bilet satılmış olur. Həmin gün satılan biletlərin sayı 290, günün özü isə 3-cü gün olur. Biznes sayt misaldır, maksimum mədaxil. Sərnişin daşıma ilə məşğul olan nəqliyyat şirkəti gündəlik 200 sərnişinə xidmət göstərir. Bir günə 200 sərnişinə xidmət göstərir. Bir biletin qiyməti 5 manatdır. Şirkət sahibi düşünür ki, hər 50 qəpik qiymət artımı 10 sərnişinin azalmasına gətirir. Yəni, qiymət, bir biletin qiyməti 5 manatdır. 50 qəpik artırsa, düşünür ki, 10 dənə sərnişinini itirə bilər. Şirkət neçə dəfə belə bahalaşma aparsa, bilet satışından maksimum mədaxil əldə edər. Gəlin, bunu artıq bayaq göstərmişdim. Sağ, indi biz onu özümüz yerinə yetirək. Deməli, uşaqlar, A variantına baxırıq. Bahalaşmaların sayını neçə dəfə bahalaşdıracaqlar bilmirik. Bahalaşmaların sayını nə ilə göstərək? X hərfinə. Burada yazıram. Bahalaşma sayı neçə dəfə olduğunu bilmirik. Neçə dəfə bahalaşdırmaq niyyətləri var bilmirik. Amma X götürdük. Hər dəfə bahalaşanda qiymət nə qədər bahalaşmış olur? 50 qəpik bahalaşmış olur. Hər dəfə 50 qəpik bahalaşır. Bizdə də X dəfədir. Onda 50 qəpiyi X-ə vurmalıyıq. 50 qəpiyimiz də özü bərabərdir 0,5 manat olduğundan. Deməli, bizim qiymətimiz, son qiymətimiz nə olur? Bir biletin son qiyməti. Bir bilet. Bir biletin son qiyməti bərabər olur 5 manat. Üstə gələk 0,5X. Hər dəfə X dəfə var və 0,5 qəpik atdığına görə sayını
Qəpiyin özünə vurduq. Bir biletin qiyməti oldu bu qədər. İndi uşaqlar, sərnişinlərin sayına baxaq. Sərnişin sayı. Sərnişin sayı isə, deməli, əvvəl neçə dənə idi? 200 dənə idi. Hər dəfə bahalaşmadan sonra 10 nəfər itirilir. Yəni, çıxaq 10x. Bahalaşmanın sayını neçə dəfə bahalaşıb bilmirik. Bir dəfə bahalaşsa 10 nəfər itirilir. 2 dəfə bahalaşsa 20 nəfər itirilir. Bilmirik neçədir. İndi gəlir. Gəlirimizi də hansı hərflə işarə edək? Deyiblərmi? Yoxsa özümüzmü seçək? Deməyiblər. Özümüz seçək. Gəliri də N hərflə işarə edirəm. Bilet satışından alınan gəlir. Gəlir bərabərdir. Bir biletin qiyməti vuraq sərnişinin sayına. 5 üstə gələk 0,5x. Vuraq 200. Çıxaq 10x. Vuruq açsaq, sadələşdirsək. 5-i 200-ə vuranda 1000. 5-i 10-a vuranda mənfi 50x. Sonra 0,5-i 200-ə vuranda uşaqlar bir dənə 0, bundan bir dənə 10-u götürüb buna vururuq və yaxud belə rahatlıqla vura bilərsiniz. 2-ni 0,5-ə vuranda 1, sonunda da 2 dənə 0, 100x. 0,5-i 10-a vuranda elə 5x kvadrat edir. 1 virgül çəkirikdə, yəqin ki, bunu aşağı siniflərdən bilirsiniz. İndi gəlin sadələşdirək. 1000 çıxaq. 100x-dən 50x-in çıxanda müsbət 50x, çıxaq 5x kvadratı. Hər tərəfdən mənfi 5x kvadratını mötərizə xaricinə çıxartsaq, mənfi 5-i daha doğrusu, qalır müsbət x kvadratı. Sonra bunu 5-ə bölsək, mənfi 5-ə bölsək, mənfi 10x. Bunu mənfi 5-ə bölsək, mənfi 200. İkinci ifadəni, ikinci həddi. 2x-ə bölürük, tam kvadrata gətirmək üçün qalır 5. 5-i həm kvadrata yüksəldib əlavə edirik, həm çıxırıq. Bərabərdir. Mənfi 5, x kvadratı çıxaq 10x, üstə gələ 25, çıxaq 25, çıxaq 200. Bu isə bizə verir, aşağıdan yazın, mənfi 5, x çıxaq 5-in kvadratı. Bu ikisini də bir toplasaq, bu hissəni mənfi 225. 5-ə vurub atsaq, mənfi 5-ə. X çıxaq 5-in kvadratı. Mənfini mənfiyə vuranda müsbət. 225 vuraq 5. Cavabını özünüz taparsınız. İndi bizə nə soruşmuşdu bizdən? Neçə dəfə bahalaşma apararsa, bilet satışından maksimumə daxil əldə edir. A-nın qiyməti mənfi olduğuna görə qollar ağzı aşağı yönəlir və ağzı aşağı yönələndə maksimum qiymət olur. Maksimum qiymət budur. Yəni, bilet satışından ən maksimum bu pulu ala bilər. Maksimum bərabərdir 225 vuraq 5 cavabı tapırsınız. Və hansı nə qədər bahalaşma aparsa, bahalaşma sayı da, sayı tam yazmıram, x bərabərdir 5 olduqda. 5 dəfə bahalaşma aparsa, maksimum məbləğ əldə eləmiş olur. Sonra, B variantında bu bahalaşmalarla şirkətin gündəlik mədaxili ən çoxu neçə manat ola bilər? Ən çox neçə manat ola bilər? Bu bahalaşmalarla şirkətin gündəlik mədaxili ən çox neçə manat ola bilər? Həmin B variantının cavabı gündəlik mədaxili ən çox soruşur deyilə, elə bu maksimumu götürürsünüz. B variantında elə maksimumun qiymətini hesablayırsınız. 225 vuraq 5. Çünki ən maksimum soruşur. Ən çoxu ən maksimum deməkdir. Bunun qiymətini hesablayırsınız. Sonra keçək uşaqları 7-ci çalışmaya, 6-nı işlədik, 7-yə baxaq. Bilmirəm, siz oradan kameradan görə bilirsinizmi? Aha, görərsiniz yəqin ki. Bir qrup universitet tələbəsi kompüter detalı istehsal edən şirkət açmışlar. Onların bu istehsaldan əldə etdikləri gəliri manatla, bax bu ifadə ilə, funksiya ilə ifadə etmək olar. Burada x həftə ərzində istehsal olunan detalların sayını göstərir. Gəlin yazaq ifadəmizi. P x bərabərdir. Mənfi 2x kvadratı üstə gələk 100x. Çıxaq 800. Gəlin, mənfi 2-ni mötərizə xaricinə çıxartsaq, mənfi 2-ni çıxartsaq,
mənfi 2-yə böləndə x kvadratı, mənfi 2-yə böləndə 50x, mənfi 2-yə böləndə müsbət 400. İkinci ifadəni 2x-ə böldük, yerdə qaldı 25, 25-i kvadrata yüksəldik, həm əlavə edirik, həm çıxırıq. 625, çıxaq 625, üstə gələk 400. 25-in kvadratı idi də, bu 625-dir. Sonra mənfi 2, bu hissə bizə verir x çıxaq. X çıxaq 25-in kvadratı. Bu hissə də bizə verir 625-dən 400-ünü çıxanda mənfi 225. Vurub atsaq, bunu sadələşdirsək. Mənfi 2 x çıxaq 25-in kvadratı üstə gələk. Mənfini mənfiyə vuranda müsbət 450. İndi bizə nə soruşur? Gəlin onu aydınlaşdıraq. A variantında bizə deyir, verilən funksiyanın qrafiki no x və o biri qoxları ilə kəsişmə nöqtəsinin koordinatlarını tapın. A variantında o x və o y ilə kəsişmə nöqtəsinin koordinatlarını tapın. O x ilə kəsişərsən, biz y-ə 0 yazırıq. O x ilə kəsişəndə. Yəni, bax, bu ifadəni götürüb 0-a bərabər edirik. Mənfi 2 x çıxaq 25-in kvadratı üstə gələk 450 bərabərdir 0-a. 450-ni digər tərəfə keçirək. X çıxaq 25-in kvadratı bərabərdir mənfi 450. Hər tərəfi mənfi 2-yə bölsək, bölə bilərik, ixtiyarımız var. X çıxaq 25-in kvadratı bərabərdir mənfi 2-yə bölsək, bu da müsbətə çevrilir. 225. Sonra x çıxaq 25-i tapmaq üçün hər tərəfi kökə salırıq. Bu da bizə verir plus minus, bunu da kökə salanda 15 çıxır. Bir dəfə x çıxaq 25 bərabərdir müsbət 15 götürürük. Bir dəfə x çıxaq 25 bərabərdir mənfi 15 götürüb həll edirsiniz. X bərabər 25-i də digər tərəfə keçirəndə müsbət olur, toplanır. 25 üstə gələk 15, 30, 40. Bu x biri. İkincisi isə keçir müsbət olur. Mənfi 15, müsbət 25. O da bizə müsbət 10 verir x2. Deməli, nöqtələrimiz hansı olur? O x-nin kəsişmə nöqtəsi. 40, 0 və 10, 0 nöqtələri. 10, 0 nöqtəsi. Bu nöqtə vericildi. Biraz səhv düşdü məndə. İndi o y ilə kəsişmə nöqtəsini göstərim sizə. O y ilə kəsişəndə biz x-i 0 götürürük. Deməli, funksiyamız nə idi? Funksiyamız y bərabər idi. Mənfi 2, x çıxaq 25-in kvadratı, üstə gələk 450. X-in yerinə 0 qoysaq, 0 çıxaq 25-in kvadratı, üstə gələk 450. O da bərabərdir. Mənfi 2 vuraq. Bu 25 ilə 25-in kvadratı 625, üstə gələk 450. 120, 1200, 1250, mənfi 1250, üstə gələk 450. Biri mənfi, biri müsbət olanda da böyükdən kiçik çıxılır, qabağa böyüyün işarəsi qoyulur. 250-sini çıxdıq, 1000, 1000-dən də 200-ün çıxdıq, 800, mənfi 800. Deməli, y kox ilə də kəsişmə nöqtəsi x-in 0 qiymətində oldu və mənfi 800 oldu. B variantında isə deyir ki, px funksiyasına uyğun parabol olan təpə nöqtəsinin koordinatlarını tapın. Təpə nöqtəsinin koordinatları bura n-dir, bura da m-dir. Yəni, B variantında m bərabərdir 25, n bərabərdir 450 olur. 25, 450. Bu da təpə nöqtəsinin koordinatları. Görə bilirsinizmi? Və bizə sual verir ki, bu koordinatlar reallıqda nə ifadə edir? Bizim funksiyanın qrafiki təqribən bu şəkildədir və qollar qabaq mənfi olduğuna görə qollar ağız aşağı yönəlir. Təqribən bu formadadır. X-in təpə nöqtəsinin m-i 25 buradır. Təpə nöqtəsinin n-i 450 buradır. Bu qazandığı gəlirdi, detallardan əldə olunan gəlir. Yəni, px gəlir. Bu isə həmin sayı göstərir. Bu isə həftə ərzində istehsal olunan detalların sayı, detal sayı. Deməli, bir həftədə 25 dənə detal istehsal eləsələr, maksimum gəlir 450 manat qazanmış olurlar.
8-ci sinif araşdırma tapşırığıdır. İnternet ünvanına daxil olursunuz, telefonunuzda və yaxud kompüterinizdə oradakı filmləri evdə və yaxud sinifdə, ən yaxşısı evdə, evdə izləyə bilərsiniz. İndi biz onu işləmirik, çünki o filmdir, bizə lazım deyil. Keçək burada körpü konstruksiyası var. Diqqətlə qulaq asırsınız. Burada deməli bizdən nə soruşulur? Körpünün ağırlığını saxlayan tros məftil aralarındakı məsafə 370. Buradan iki dənə dirək arasındakı məsafə 370-dir. Və dirəklərin yerdən hündürlüyü 50 metrdir. 50 metr, 50 metr. Və həmin tros, uşaqlar, parabola formasında alınır və həmin parabolanın ən aşağı nöqtəsindən düz yerə kimi məsafə 25 metrdir. Gördüyünüz kimi körpü formasındadır. Onsuz da körpünün maşınlar gedən hissəsi tam gəlib yerə dəysə dənizə dəymiş olur və yaxud çaya dəymiş olur. Ona görə bax, parabolanın məftildən düz yerə qədər, səthə qədər hissəsi 25-dir. İndi burada şəkil sizi biraz qarışdırmasın. Körpünün isə bu nöqtəsinin koordinatı -185-25, bu nöqtəsinin koordinatı isə -185-25-dir. Amma dirəyin özünün uzunluğu nə qədərdir? 50-dir, aradakı məsafə 370-dir. Ən aşağı nöqtəsinin minimum qiyməti isə 25-dir və minimum qiymətindən istifadə edək. İndi bizə deyir, təsviri çəkin, çəkiflər. Koordinat başlanğıcını qeyd edin, ən aşağı nöqtəsindən yerə qədər olan qeyd edin, özləri qeyd ediblər. Koordinat başlanğıcından dirəklərə qədər olan məsafə, koordinat başlanğıcından dirəklərə qədər olan məsafə və dirəklərin hündürlüyünü uyğun olaraq qeyd ediblər koordinatlarını. Bərkidici məftilin formasını, ümumiyyətlə bu parabola bizə AX kvadratını verirmi? X oxundan sürüşməsi yoxdur, eləcə sadəcə AX kvadratı verir. Həmin bax, bu parabolada bu koordinatlar əgər nöqtə parabolanın üzərindədirsə, bu və yaxud bu nöqtə fərqi yoxdur. Parabolanın üzərindədirsə, deməli onu ödəməlidir yerinə qoyduqda. Yerinə qoyuruq, parabolanın x-ini gətirib x-inin, y-ini gətirib y-inin yerinə qoyuruq. Y-in yerinə 25-lər qoyuruq, x-lərin isə yerinə -185 və yaxud -185 qoysaq, onsuz da yenə eyni qiymət alır kvadratda yüksəltdiyimizə görə. Fx-in yerinə 25 yazıblar, x kvadratının yerinə də bax, bu ifadəni kvadrata yüksəldib yazıblar. Buradan A-nı tapsaq, A bərabərdir 25/185-in kvadratı və 25/185-in kvadratı da ixtisar gedir, sonda bizə bax, bu kəsri verir. Təzdəndən gətirib A-nın bu qiymətini burada yerinə qoyublar. Fx bərabərdir 1/1369x kvadratı. İndi bizdə əsas sual nədən ibarətdir? Dirəkdən 60 metr məsafədə olan dirəklərdən hər hansı birindən. Tutaq ki, buradan. Buradan 60 metr məsafədə olan bu nöqtənin yerə qədər olan məsafəsini tapmalıyıq. Dirəklərlə arasında tutaq ki, belə bir şeydir uşaqlar, bu nöqtədir. Perpendikulyar endirsək, dirəklə arasındakı məsafə bu hissə 60 metr olur. Biz isə həmin nöqtənin yerinə məsafəsini təyin eləməliyik. Onda nə edir uşaqlar? Deməli, ümumi dirəklərdən, dirəyin birindən koordinat başlanğıcına qədər məsafə 185 metrdir. 60 metrini çıxsaq, 180 çıxaq 60, bərabər 125 metr məsafədədir. Həmin nöqtə, deməli, koordinat başlanğıcından həmin nöqtənin arasındakı məsafə 125-dir. Gətirib bu düsturda yerinə qoyuruq. X-in yerinə 125 qoyduq. Bərabərdir 1/-69, vuraq X-in yerinə 125, 125-in kvadratı. Onda təqribən hesablayıblar, 11,4 metr olur. Həmin nöqtənin, deməli, nəyini tapdıq biz? Həmin nöqtənin məsafəsini təyin eləmiş olduq. Yerdən olan hündürlük də yerdən həmin trosa qədər, trosdan həmin ən kiçik nöqtəsindən yerə qədər 25 olduğuna görə bu nöqtənin özünün biz körpüdən məsafəsini tapdıq. Ona görə üzərinə bir də 25 əlavə eliblər, 36,4 alıblar. İndi gəlin uşaqlar, ona oxşar 2 dənə çalışmamız var, onu da eləyək və dərsimizi yekunlaşdıraq. 9-cu çalışmada körpünü saxlayan tros məftilinin iki dirək arasındakı parabola formalı hissəsi üzərində
olan bərkitmə nöqtəsinin sol dirəkdən məsafəsinin dəyişməsi ilə su səthindən hündürlüyünün dəyişməsi arasında asılılıq, yəni sol dirəklə biraz məsafə dəyişən kimi parabolanın düsturu bu formaya düşür. İndi gəlin biz onu biraz sadələşdirək. Sadələşdirək görək hələ bizə nə verilib. Y bərabərdir 1 bölək 40 x kvadratı çıxaq x üstə gələk 30. Buradan 1 bölək 40-ı mötərizə xaricinə çıxarsaq x kvadratı 1 bölək 40-a bölsək bunu bizə verir 40 x sonra üstə gələk 30-u da 1 bölək 40-a vursaq bölsək qayıdıb tərsinə vurmalıyıq 1200. Bunu da ta izah eləməyəcəm də o qədər dərin. Niyə artıq 9-cu sinifsiz? İndi uşaqlar 2x-ə böldük, qaldı 20. 20-ni kvadrata yüksəldib. Həm əlavə eləyə, həm çıxaq. X kvadratı çıxaq 40x, 20-nin kvadratı 400, çıxaq 400. Üstə gələk 1200 öz yerində qaldı, bərabərdir. Bu isə bizə x çıxaq 20-nin kvadratını verir. Tam da belə. X çıxaq, 2 dənə mötərizə də yazaq, 20-nin kvadratı, 1200-dən də 400-ün çıxanda 800. Təzdənən vurulatsaq bunu, uşaqlar. 1 bölək 4, 40 bərabər, 1 bölək 40 vuraq, x çıxaq 20-nin kvadratı. Üstə gələk, 800-ü də 40-a böləndə neçə qalır? 0-lar sildi, 80-də 4-də böləndə 20. İndi uşaqlar, bu bizə nə ifadə edir? Əgər x bərabərdir, biz bilirik ki, qollar ağzı yuxarıdır. Bizim körpümüz bax bu şəkildədir. Bizim körpümüz bu şəkildədir. Bizim bax bu körpünün üzərində olan nöqtə ilə yer arasındakı nöqtəni təyin eləməliyik. Körpünün ayaqları. Bax bu hissəni təyin eləməliyik. Bizə demişdik ki, bu təpə nöqtəsi ən minimum qiymət. Minimum qiymət körpünün üzərindədir. İndi baxaq. Əgər x bərabərdir 20 olarsa, x bərabərdir 20 olarsa, minimum qiyməti hansıdır? Minimum. Minimum qiyməti 20 olur. Bu minimum deməkdir. Bizə deyir, su səthindən neçə metr hündürlükdədir? Bu hissənin hündürlüyü düz x oxundan kəsişmə nöqtəsi, bu elə bir koordinat oxlardır. X oxundan kəsişmə nöqtəsi bizə x0, həmin nöqtədə y0 olduğuna görə uşaqlar, y0-dır. Bax, bu nöqtədə y bərabər də 0-dır. Bu hissəni də aldıq. Buradan bura qədər də məsafə 20-dirsə, elə bu da 20-dir. 20 üstə gələk 0, elə bizə 20 verir. Yəni, su səthindən hündürlüyü 20 metr olur. Sonra keçək 10-cu çalışmamıza. 10-cu çalışmada bizdən nə soruşur? Yuxarı atılan topun, birinciyə baxaq. Qalxdığı hündürlüyü metrlə, t zamanında saniyə ilə asılılığı h bərabərdir. Mənfi 5 t kvadratı üstə gələk 20 t plus 1 düsturu ilə hesablanır. Hər tərəfdən mənfi 5-i mötərizə xaricinə çıxarsaq, mənfi 5-ə böldüm t kvadratı, mənfi 5-ə böldüm 4 t, mənfi 5-ə böləndə mənfi 1 bölək 5. 0,12 də yaza bilərdi ona. İndi bərabərdir. Tam kvadratı ayırmaq üçün 2 t-yə böldüm. Bu elədi 2. 2-ni kvadrata yüksəldib, həm əlavə eləyirik, həm çıxırıq. Mənfi 5. Mötərizəni belə qoymalıydım, elə qoydum. T kvadratı, çıxaq 4T, plus 2-nin kvadratı 4, çıxaq 4, çıxaq 5-də 1-in yerində də elə 0,12 yaza bilərik. 5-də 1, 0,12 deməkdir. Görmürsünüz deyəsən kameranı. Aha. Bərabərdir, sadələşdirək, mənfi 5, T, çıxaq 2-nin kvadratı, bu hissə T, çıxaq 2 verir bizə. Hər ikisi mənfi olduğuna görə toplanıb qabağa mənfi yazılır, 4,12. Vurub atsaq, mənfi 5, t çıxaq 2-nin kvadratı, bu yuxarıki misal aid idi, yəni bunu qarışdırmayın. 4,12-ni 5-ə vuranda mənfi-mənfi müsbət edir, 20-21. İndi baxaq, bizə nə soruşulur? Yuxarı atıldıqdan sonra, neçə saniyə sonra top 16 metr hündürlükdə olar.
Bunu götürüb 16'ya beraber edirik. Saniyeni tapmaq için bizden 16, hündürlük 16 olsun, haşın yerine 16 koyuq. Yani mənfi 5, t çıxaq 2'nin kvadratı, üstüne gelir 21, beraber de 16'ya. Həll edirik, mənfi 5, t çıxaq 2'nin kvadratı beraber de. 21'i diğer tarafa keçirsək olur çıxaq, yazım yaxşı. Bu da olur mənfi 5. T çıxaq 2'nin kvadratı bərabərdir. Bu da mənfi 5 verir çıxdıqda. Hər tərəfi mənfi 5'ə bölsək, T çıxaq 2'nin kvadratı bərabərdir 1'ə. T çıxaq 2'ni tapmaq üçün hər tərəfi kökə salırıq. Buradan da plus minus 1 çıxır. Bir dəfə T çıxaq 2 bərabərdir 1'ə. Bir dəfə də T çıxaq 2 bərabərdir mənfi 1'ə götürür. T1 bərabərdir 3. Əks tərəfə keçirib toplasaq. T2 bərabərdir. Keçirsək müsbət 2, mənfi 1 üstə gələk 2. Bizə müsbət 1 verir. Deməli, 3-cü saniyə və 1-ci saniyələrdə. A variantını dedik. B variantına baxaq. Bu bizim A variantımız idi. B variantına baxaq. Topun qalxdığı ən yüksək hündürlüyü tapın. Ən yüksək hündürlük qollar ağız aşağı yönəldiyinə görə uşaqlar, bax bu şəkildə olduğuna görə qollarımız. Ən yüksək qiyməti var. Ən yüksək qiyməti T bərabərdir 2 olduqda bu T-nin T, bu isə H'dır. 21, ən yüksək qiyməti, bax bu qiymət olurdu 21. H maksimum bərabərdir 21. Və hansı nöqtədə alır? T-nin hansı qiymətində? T-nin 2 qiymətində. T bərabərdir 2 olanda H maksimum 21 metr hündürlüyə qalxa bilir. C variantında görək bizdən nə soruşur? Top neçə saniyə havada qalacaq? Neçə saniyə havada qalacaq? Əslində uşaqlar, məncə top havada dayanmır. Topu zərbə ilə vurduq, top yuxarı qalxdı. Müəyyən bir kiçik zaman dilimində yuxarıda durur, saniyədən də kiçik bir saniyə falan belə durur, sonra qayıdıb düşür. Neçə saniyə havada qalar, yəni uzun müddət qala bilməz. Mənim fikrim belədir. Yenə deyirəm, bu biraz fizika məsələsi olduğuna görə ola bilər ki, burada mən nəyisə düz demərəm. Yəni bu C variantını deyirəm amma. Mənim fikrimcə uzun müddət havada qala bilməz. Və top bu nöqtədə havada dayanır biraz. Kiçik bir zaman dilimində burada dayanır. Ani bir dayanır, sonra bir də qayıdıb yenə aşağı düşür. İkinci saniyədə T bərabərdir. İkinci saniyədə anidən burada biraz dayanır. Üçüncü, dördüncü saniyə və s. də aşağı düşməyə başlayır. Yox, əgər bizdən ümumiyyətlə topun havada nə qədər hərəkət elədiyini, yəni havada olma müddətini soruşsa, məncə onu soracaq. Çünki neçə saniyə havada durmaq biraz düz çıxmır. Onda biz H-ın qiymətini havada olanda deməli onu necə taparıq? Bunu artıq tam deyə bilmirəm, nə yalan deyim. Çünki biraz fizika məsələsinə bənzəyir. Bunu hansını səhv eləyibsiniz, mənə də deyərsiniz. Və yaxud mən də öz fizika müəllimlərimizdə məsləhət soracağım ki, necə həll olunur bu? Yəni, biraz mənə sual qəribə gəldi. Top neçə saniyə havada qalar? Təbii ki, top havada qalmaz, düşər yerə. Sonra bir də burada səhifə 51-dəki araşdırma tapşırıqlarını yerinə yetirin deyir. Səhifə 51-dəki araşdırma tapşırıqlarımızda hansıdır 51? Aha, buradakı araşdırma tapşırığını sizdən soruşur. 3 dənə variantı var. Düstur verilib, bir dəfə T-nin yerinə 1 qoyub hündürlüyü hesablayırsınız. 1-in kvadratı 1, mənfi 5, bir şey vuranda mənfi 5, mənfi 5-in üstünə 12 gələndə 7. Sonra bir dəfə zamanın hansı anında top yerdən 2,2 metr hündürlükdə olar. H-ın yerinə 2,2 qoyursunuz, 2,2 bərabərdir mənfi 5 T-nin kvadratı üstə gələn 12 T. Bayaqki formada bir tərəfə keçirib işləyirsiniz. Sonra topun qalxdığı ən yüksək hündürlüyü necə tapmaq olar? Tam kvadrata ayırırsınız. Axırdakı o ədəd ən yüksək qiyməti olur. Bunda artıq sərbəst özünüz işləyirsiniz. Deməli uşaqlar, bildiyiniz kimi bu dərsi təzə kitabdan çəkdim. Əgər çox adamda yoxdursa, şərhlər bölməsində mənə bildirsin, yenidən köhnə kitaba qayıdaq. Hər birinizə dərslərinizdə uğurlar arzu edirəm və videonun davamının gəlməsi üçün bəyənməyi, abunə olmağı unutmayın, ən azından əziyyətə qiymət verin.